İslamda nədir? Məsələn deyir ki, cümə namazı ilə bağlı bizdə işlədilən bir məsələ var. Cümə günü namaza çağırıldığımız zaman gedirik, toplanırıq. Orada namaz da deyil ha. Müəyyən həftəlik prosesləri müzakirə Müzakirə eləmək edirik. üçün. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselamu aleykum və rahmetullahi və barakatuh. Dəyərli müsəlman bacı və qardaşlarımız, yenə Eşad Mirinin xətalarından, yanlışlarından bir xətası, yanlışı ilə sizin qarşınızdayıq. Allah Teala Cümə surəsində 9-cu ayədə bizi, müsəlmanları, möminləri cüməyə dəvət edir. Allah Teala buyurur ki: "Ya eyyuhellezine amenu iza nudiya lis-salati min yevmil cum'ati fes'u ila zikrillah ve zerul bey' zalikum hayrun lekum in kuntum ta'lemun." Allah Teala deyir ki, ey iman gətirənlər, cümə günü namaza çağırıldığınız zaman fes'u tələsin ilə zikrillah, Allahın zikrinə. Eşad Miri deyir ki, cümə namazı deyəndə birinci orada namazdan söhbət getmir. Adam Allahın ayəsində namaz sözünü inkar eləyir və həmişəki kimi öz ağlına uyğun yozur. Sonra deyir ki, cümə əslində ora namaz üçün gedilmir, ora gedirsən həftəlik məsələləri müzakirə etməyə. Təsəvvür edirsiniz, dəyərli müsəlman bacı və qardaşlarımız. Adam deyir ki, cüməyə gedirsən həftəlik baş vermiş prosesləri müzakirə etməkdən ötürü. Biz deyirik ki, bu ayənin harasında həftəlik məsələləri, prosesləri müzakirə etməkdən ötürü cümə namazına getməlisən mənası var. Hardadır bu məna bu ayədə? Kim bilirsə, inşallah rəy bölmələrində yazar, biz də baxarıq. Allah Teala deyir ki, fəs'əv. Cümə günü namaza çağırıldığımız zaman fəs'əv ilə zikrilləhi. Allahın zikrinə tələsin. Əgər həftəlik proseslər müzakirə olunacaqdırsa, niyə görə orada Allah Teala Allahın zikrinə tələsin deyir? Bu ayənin bu hissəsi onu göstərir ki, prosesləri müzakirə etmək üçün yox, Allahı zikr etmək üçün gedirik cüməyə. Həmçinin ayənin davamında Allah Teala buyurur ki: "Vəzərul bey'." Bey', yəni Allah Teala ki, tərk eləyin, buraxın əl-bey'. Bey' nədir? Alış-veriş, ticarət. Allah Teala deyir ki, ticarəti, alış-verişi tərk eləyin. Haçan deyir? Zikrindən sonra. Allahı zikrə tələsin deyəndən sonra deyir ki, ticarəti tərk eləyin, gəlin. Çünki Allahın zikrindən yayındıran əsas məsələlərdən biri dünya və onun içindəkilərdir və xüsusilə ticarətdir. Çünki o vaxtı əsas işləri sahabələrin və möminlərin ticarət idi. Ona görə Allah Teala deyir ki, ticarəti tərk edin, gəlin namaza. Deməli, dəyərli müsəlman bacı və qardaşlarım, Allah Teala başqa bir ayədə isə Nur surəsi 24-cü surənin, yəni Nur surəsinin 37-ci ayəsində buyurur ki, Allah Teala: "Ricalun la tulhihim ticaretun və la bey'un an zikrillah və iqamis-salah və ita'iz-zəkah yaxafun yawman tetəqallabu fihi'l qulubu vel-absar." O kişilər ki, onları nə ticarət, nə alış-veriş Allahı zikr etməkdən, namaz qılmaqdan, zəkat verməkdən yayındırmaz. Deməli, insanı Allahın zikrindən, namaz qılmaqdan, zəkat verməkdən yayındıran məsələlərdən biri nədir? Ticarət. Ticarətdir. Bu ayə də onu göstərir ki, insan məscidə gələndə, ibadətə gələndə bu şeyləri tərk eləməlidir. Cümə surəsi 9-cu ayədə isə Allah Teala nə dedi? Fəs'u ilə zikrilləhi. Allahı zikrə tələsin, həftəlik prosesləri müzakirə eləməyə deyil. Sonra deyir ki, vəzərul bey', ticarəti, dünyanı tərk eləyin. Çünki sizi bu yayındırır. Necə? Nur surəsi 37-ci ayədə Allah Teala dedi ki, la tulhihim ticaretun və la bey'un. Onları ticarət, alış-veriş Allahın zikrindən yayındırmaz. Sonra bu ayənin davamında Allah Teala buyurur ki, yaxafune yevmen tetəqallabu fihi'l qulubu vel-absar. O kişilər yaxafune yevmen, elə bir gündən qorxurlar ki, tetəqallabu fihi'l qulubu vel-absar. O gün qəlblər və gözlər çevriləcək. Həmçinin bu ayədə Eşad Mirinin iddialarından bir puç iddiasına da rədd var. Nə? Yaxafune. Xavf sözü deyir Allah Subhanahu ve Teala. O deyir ki, Quranda qorxu yoxdur, təqva, deməli, xaşiyə, bunların mənası başqadır. Sonra deyir ki, həqiqi qorxu xavfdur. O da heyvanlardan və sair olan qorxudur. Əgər bu cür qorxu ilə qorxmaq lazımdırsa, Allahdan qorxulmalıdır. Amma Allah Teala bu qorxu ilə da özünü özünlə qorxuzmayıb Allah Teala müsəlmanları, möminləri. Yaxşı, bəs bu ayədə yaxafuna yevmen tetəqallabu fihi Əl-qulub vəl-absar möminlər niyə görə namazı qılıb, zəkatı verib, Allaha ibadət edib onu zikr eləyirlər? O günün əzabından qorxduqlarından ötürü. Deməli Allahdan qorxmaq var Quranda və sünnədə. Dəyərli müsəlman bacı və qardaşlarım, sizi Allahın kitabını doğru düzgün mənbələrdən götürməyə dəvət edirik. İnsan müsəlmanları Allahın dinindən azdırıb yayındırmaq üçün elə Qurandan öz naqis ağlına uyğun dəlillər gətirir. Allah deyir, cüməyə gəlin, zikr etmək üçün dünyanın ticarəti tərk eləyin. Adam deyir ki, sən gəlirsən cüməyə, dünyavi məsələləri, prosesləri, baş vermiş hadisələri müzakirə eləməyə. Belə bir şey ola bilərmi? Dəyərli müsəlman bacı və qardaşlarım, inanmayın belə insanlara, aldanmayın onların belə hiyləsinə. Onlar sizi dünyaya bağlayırlar. Lakin Allah və Rəsulu axirətə çağırırlar. Allah Teala bizi eşidib faydalananlardan etsin. Velhamdülillahi Rabbil alemin.